Lalə Nağıyeva. Bəs jurnalist kimi necə fəaliyyətiniz? Jurnalist biz qələminiz belədir. Mübariz İbrahimov adına Vətənpərvərlər Cəmiyyətində çalışıram. Orada Şəhadət Zirvəsində Şəhidlər jurnalımız, bir də tarix yazanlar, qazilər haqqında jurnalımız bugünkü gündə, yəni biz onlara çox borcluyuq. Yəni, yenə də bu efirdən də bütün şəhid ailələrinə başsağlığı diləyirəm. Onlar təkcə Azərbaycan, onların deyil, yəni bütün Azərbaycan xalqının şəhidləridir. Onlar qarşısında baş əyirəm. Şəhid hamımızın şəhidi də, təbii ki, bütün olan Azərbaycan, hər bir ruh qarşısında baş əyir şəhidlərimizin. Yəni, bizim də borcumuzdur, mən də öz öhdəliyimə götürən, yəni bacardığım qədər bütün şəhidləri öz jurnalımızda, qazilərimizi şıxlandıracaq, tanıtmaqdır. Borcumuzdur, bir mənalı olaraq. Borcumuzdur bugünkü gündə. Çünki onlar bir tarix yazdılar.